Bu videonun da izləyicimizin isteği əsasında qururam. Yazıq ki, shift tire ilə xətt çəkmişəm və burada adı yazmaq istəyirəm və bu formada xətt aşağıdan silinir. Bunun sadə bir yolunu göstərmək istəyirəm. Mətni yazdıqdan sonra seçirik. Insert lent tabına girib tablitsa əmrindən Insert table əmrini seçirik. Yalnız bundan sonra olay lent tabına girib cədvəli bölürük iki yerə. Birinci sütunu seçib Home lent tabından Borders, yəni kənar sərhədləri. Bütün xəttləri silirik. Növbəti sütunda isə yalnız yuxarı xətti və sağ xətti silirik. Bundan sonra ad soyadı yazsa heç bir xətt pozuntusu olmayacaq.